Zabrat bir qəsəbəsində şəxsi tikili əşyalı həyət evi satışa çıxıb. 3 otaqdan ibarətdir. 118B nömrəli marşrut yolundadır. Marşrut evin qarşısından keçir. Satış zamanında qeyd etdiyim kimi bütün əşyalar evdə qalacaq. Bura mətbəx hissəsi və burada dəhliz hissəsi. Dəhlizdə otaqlara paylanılır. Sağ tərəfdə yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə. İkinci yataq otağı, qonaq otağı. Və burada evin həyət hissəsi və fasad görünüşü qeyd etdiyim kimi 2 sotda 3 otaqlı həyət evidir. Zabrat bir qəsəbəsidir. 118B nömrəli marşrut yoluna yaxın məsafədədir. Şəxsi özünə tikilmiş həyət evidir. Əşyalı satılır. Qiymət 88 min manat. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Ehtiyac olarsa əlaqə saxlaya bilərsiniz.